Qarabağ Azərbaycan icması Avropa İttifaqının Ermənistandakı missiyasının rəhbəri Markus Ritterin təhqirbaç bəyanatlarına cavab verir. Qeyd olunub ki, Avropa İttifaqının insan hüquqlarının müdafiəsi məqsədi ilə göndərdiyi missiyanın üzərinə Ermənistandan qovulan azərbaycanlılarla bağlı böyük və konkret vəzifə düşür. Onun missiyasının açıldığı sərhəd zonasında yerləşən yaşayış məskənlərinin demək olar ki, hamısı azərbaycanlıların yaşamış olduğu və etnik təmizləməyə məruz qaldıqları məkanlardır. Qarabağ Azərbaycan icması Avropa İttifaqının Ermənistan dakı missiyasını öz işi ilə məşğul olmağa və üzərlərinə düşən öhdəlikləri layiqincə yerinə yetirməyə çağıb.